bir gün Xorazm viloyat perinatal mərkəzində yenə bitti yengilik kol uruldu. Prezidentimizin çıxarıgən 216-cı kararı boyunca Özbekistan Respublikası hudududaki bərçi balalar, gödəklər və ulardaki anıqlanadigən nuxsanlarını aldına alış, ularını aldından təşhis koyuş. Təşhis koyulgənləkin aldından ertə davalaş işlerini alıp barış maqsadında Respublikada cüdü köp uçurayatgən balalarda eşitiş kabiliyyatının pəsəyişi ya ki yoxligi barasıdaki işler əməlgə aşırılmaqda. Bu barada hazırda Vilayət Perinatal Mərkəzi bugünkü gündə uşa çakalaqlarda, aynen çakalaqlarda eşitiş kabiliyyatını tekşiriş maqsadı da rutin rəvişdə bərçə doğulgan çakalaqlarının 100% halətlərdə uşa çakalaqlarının eşitiş kabiliyyatını tekşirib, onlarını aldından təşxis koyub, onlarının eşitiş kabiliyyatını qay dərəcədə egənliyini tekşirib, şunga əsasən o ya ki bu aralaşıqlarını kılış maqsadı da aparaturalar vilayətkə toluq keltirildi. Hazırda bu aparaturalardan müəssisəyə tərxatıldı və 14 müəssisədə hər bir toluqan çakalaqda audio screening, yəni çakalaqlarda eşitiş kabiliyyatını tekşürü müalicələri alıp barış başlandı. Bu müalicələr təsiri de anıqlangan her bir halet boyunca xüsabat yürütülədi ve xüsabatka esasen muammaları tapılgan çakalaqlar Respublika İlmi Tekşiriş İnstitutu'ya yubarılıb. Bu yerdə əgər zərurət doğulsa, bipul rəvişdə kaxliyar implantasiya əməliyyatlarını bəcəriş, bu Respublika büdcəti hesabında əməliyyat aşırış rejələşdirilgən. Uşa kaxliyar implantasiya əməliyyatı bu cüdə qımmat əməliyyat bulub, aldında Respublikada umuman bolməgən. Axırqı yillərdə bu əməliyyatka kul urulub, uşa Respublika miqyasıda prezidentimiz tomonidan alohida e'tibor berilib, kaxliyar implantatsiya amaliyotini ertaroqdan o'sha chaqaloqlarda yoki bolalarda erta aniqlangan davrda ularni asoratlarini kamaytirish, ularda erta eshitish qobiliyatini tiklash maqsadida bu amaliyotlar amalga oshirilmoqda. Shuning uchun hozir bizani bugungi kunda 3 kunlik o'quv mashg'ulotlar boshlandi. Bu okul maşğulatlarda mütəxəssislər Toshkent şəhərindən gelip bizim mütəxəssislərge aynen uşa tekşürü aparatının özü də əməli yardım görsətib, yardım verib, örgətib bu işlerini yenə də özümüzdə devam etdiriş üçün hazır bizə mezan yaratıb vermaqda. Biz hozirda Xorazm viloyati perinatal markazidamiz. Hozirda audiologik screening o'quv seminari jarayoni davom etmoqda. Audiologik screening o'quv seminari ikki bosqichda amalga oshirilmoqda. Birinchi bosqichida perinatal markazda dastlab nazariy bilimlarni o'zlashtirmoqda shifokorlarimiz. Keyin esa yuqorida bevosita o'sha yangi tug'ilgan chaqaloqni Q screening tibbiyot uskunasi yordamida eshitishini tekshirilmoqda. Demak, o'quv seminarimizdan maqsad shuki, 2022 yil 25 aprelda PQ 216 qarorni, ya'ni onalik va bolalikni muhofaza qilishni kuchaytirish to'g'risida qarorni 12-13 bandini ta'minlash, ijrosini ta'minlash maqsadida bu o'quv seminar tashkil qilingan. O'quv seminarini Sog'liqni saqlash vazirligi Respublika ixtisoslashtirilgan pediatriya markazi 7 xodimi o'quv seminarini o'tkazishmoqda. Demak, o'quv seminarida dastlab audio screening tekshiruvi ikki bosqichda o'tiladi. Birinchi bosqichini tug'ruq bo'limlarida hamshiramiz, neonatologlarimiz tomonidan amalga oshiriladi. Ikkinchi bosqichi esa bolalar ko'p tarmoqli tibbiyot markazida surdolog tomonidan amalga oshiriladi. Screening, audiologik screening o'zi nimaga kerak? Demak, respublikamizdagi barcha yangi tug'ilgan chaqaloqlarni mana shu tekshiruvdan o'tkazishimiz shart. Ya'ni tug'ruq bo'limida chaqaloq
dünyaya geldi. Üçüncü sutkasida bemalol hamshiramiz tomonidan o'sha bolani shu testdan o'tkazishi kerak bo'ladi. Bu test nimaga kerak bizaga? Demak, bizada respublika bo'yicha tug'ilgan chaqaloqlar soni ma'lum. Undan nechtasida bu test manfiy natija berdi. Demak, nechta bola tug'ilgandan eshitishida muammosi bor. Bu natijani biz olganimizdan keyin, demak biz eshitish zaifligini ilk bosqichda, ya'ni dastlabki tug'ilgan 3-chi sutkasida yoq aniqlashimiz mumkin. Demak biz kasallikni qanchalik oldin aniqlasak, uni reabilitatsiya jarayoni ham shuncha yengil kechadi va bolajonlarimiz o'z vaqtida bog'chaga yoki ommaviy maktablarga borishga yo'naltiriladi. Ya'ni nogironlikni oldini erta aniqlangan yoki oldin olgan bo'lamiz.